Ay nənə, bura hara deyirsən, mən hara gətirmişsən, ne səhər-səhər? Salona gəlmişəm, çoxdandır gəlmirəm, özümə bir əl gəzdirəm. Nə? Salona? Ay, yaşlı arvatsan, qurban olum, otur oturduğun yerdə, biz de salonumuz çatmırdı. Sənlə danışan qızlar gedə bilir, mən gedə bilmirəm. Gedirəm, mənim gözdə burada, hiç yerə getmə. Ay nənə, xayiş eləm, qurban olum, tez gəl, 5 dəqiqə gözləyirəm, füsur, yaxşı. Tez gəl. Tez ol. Tez, hiç yerə getmə. Yaxşı. Ay xanım, səhv mümmisi, taksi deyiləm, nənəmi gözləyirəm. Ada uğraş, oğlu uğraş, var nanınla, bəs sür.